Salam, hörmətli tamaşaçılar. Universitet Televiziyasının xəbərlər proqramı efirdədir. Naxçıvan Dövlət Universitetinin Memarlıq və Mühəndislik Fakültəsində aprel döyüşlərinin il dönümünə həsr olunmuş Torpaq uğrunda ölən varsa vətəndir adlı tədbir keçirilib. Azərbaycan Respublikasının dövlət himni ilə başlayan tədbirdə aprel döyüşlərində canlarından keçən Naxçıvanlı şəhidlərin ailə üzvləri də iştirak ediblər. Tədbirdə universitetin rektoru Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Salih Məhərimov çıxış edərək vurğulayıb ki, aprel hadisələri Azərbaycan dövlətinin, Azərbaycan ordusunun qüdrətini, xalqın vətənpərvərlik ruhunu, iradə və əzmini bir daha təsdiqləyib. Rektor işğal olunmuş ərazilərimizin bir qisminin azad edilməsi ilə nəticələnən, xalqımızda qələbə əzmi yaradan bu döyüşlər zamanı şəhid olanların ailələrinə başsağlığı verib, onların xatirəsinin əbədi yaşayacağını söyləyib. Tədbirdə Memarlıq və Mühəndislik Fakültəsinin dekanı Professor Cavanşir Zeynalov Torpaq uğrunda ölən varsa vətəndir adlı məruzəsində bildirib ki, 2016-cı il aprelin 1-dən 2-sinə keçən gecə Ermənistan Silahlı Qüvvələrinin aramsız hücumu ilə başlayan 4 günlük müharibə zamanı Azərbaycan Silahlı Qüvvələri bir sıra əraziləri azad etməklə Ağdara-Mədəgiz istiqamətindəki yolların nəzarətdə saxlanılmasını təmin ediblər. Düşmən 300-dən artıq canlı itki verib, çoxlu sayda zirehli texnikası sıradan çıxarılıb. Memarlıq kafedrasının müdiri Dasent Gülnara Gəmbərova şəhidlərin döyüş yolu gənclər üçün örnəkdir mövzulu məruzəsində vurğulayıb ki, aprel şəhidlərinin döyüş qəhrəmanlıqları dövlət başçısı tərəfindən yüksək qiymətləndirilib. Azərbaycan Silahlı Qüvvələrinin mayoru Rasim Məmmədov ölümündən sonra qüsursuz xidmətə görə 2-ci dərəcəli medalı, baş leytenant Toğrul Məmmədov və leytenant Qabil Orcəliyev isə ölümlərindən sonra hərbi xidmətdə fərqlənməyə görə 3-cü dərəcəli medalla təltif olunublar. Tədbirdə şəhidlərin ailə üzvlərinin və tələbələrin ifasında vətənpərvərlik ruhunda şəhidlərə ithaf olunmuş şeirlər və mahnı səslənilib. Naxçıvan Dövlət Universitetinin müəllimi, Naxçıvan Muxtar Respublikasının əməkdar rəssamı Cavid İsmailovun şəhidlərin xatirəsinə həsr etdiyi rəsm əsərləri onların ailə üzvlərinə təqdim olunub. Mehriban Sultan, Rauf Abbasbəyli, Aygün Kürdova, UTV Xəbər. Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin 2014-cü il 19 dekabr tarixli muzeylərlə əlaqələrin daha da gücləndirilməsi haqqında sərəncamına uyğun olaraq Naxçıvan Dövlət Universiteti əməkdaşlarının və tələbələrinin muzey ekskursiyaları davam edir. Rektor Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Salih Məhərrəmov başda olmaqla universitet əməkdaşları bu dəfə Naxçıvan şəhərində yerləşən Xatirə Muzeyində olublar. Muzeyin direktoru Aytan Mikayılı ziyarətçiləri salamladıqdan sonra muzeyin bələdçisi Rəqsanə Kərimova muzey haqqında ətraflı məlumat verib. O bildirib ki, Xatirə Muzeyi ermənilər tərəfindən törədilən soyqırım qurbanlarının, Azərbaycanın suverenliyi və ərazi bütövlüyü uğrunda döyüşlərdə həlak olmuş Naxçıvanların xatirəsini əbədiləşdirmək məqsədi ilə 2000-ci ildə Şəhidlər Muzeyi adı ilə yaradılıb. Muzey 2014-cü ildən Şəhidlər Xiyabanı yaxınlığında yerləşən yeni binada fəaliyyət göstərir. Bildirilib ki, ötən əsrin əvvəllərindən başlayaraq təcavüzkar ermənilər daşnaqlarının Azərbaycanlılara qarşı törətdikləri dəhşətli cinayətlərin izləri buradakı eksponatlarda öz əksini tapıb. 20-ci əsrin sonlarında baş verən qanlı yanvar fəciəsi, ermənilərin xüsusi amansızlıqla törətdiyi ən dəhşətli soyqırım olan Xocalı qətliamı ilə bağlı eksponatlar da muzeydə ayrıca yer alıb. Muzeydə Milli və Sovet İttifaqı qəhrəmanlarının, Azərbaycanın suverenliyi və ərazi bütövlüyü uğrunda döyüşlərdə həlak olanların fotoşəkilləri, şəxsi əşyaları, ermənilərə qarşı döyüş fəaliyyətlərini əhatə edən və onlara aid olan digər materiallar
kitablardan, həmçinin qəhrəmanlıq tariximizin müxtəlif dövrlərinə aid kitablardan ibarət 1849 eksponat mühafizə və nümayiş etdirilir. Sonda Naxçıvan Dövlət Universitetinin rektoru, Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Saliyə Məhərrəmov ətraflı məlumata görə minnətdarlığını bildirib. Aprel döyüşlərində həlak olan Naxçıvanlı şəhidlərin xatirəsinin əbədiləşdirilməsi üçün cuşa yaradılmasını tövsiyə edib. Talih Axverdiyev, Akşin Məhərrəmov, Cülay Tahirli, UTV Xəbər. Türkiyənin Qars-Qafqaz Universitetinin Dövlət Konservatoriyasının müəllimləri Zeyda Çınardal, Levent Çınardal və Eldar İbrahimoğlu Naxçıvan Dövlət Universitetində trio konsert proqramı ilə çıxış ediblər. İfaçılar görkəmli Azərbaycan bəstəkarı Fikrət Əmirovun, xarici klassiklərdən Hendelin, Haydının, Kodalının və Rossinin məşhur əsərlərini səsləndiriblər. Tədbirdə həmçinin İncəsənət Fakültəsinin müəllimi, Naxçıvan Muxtar Respublikasının əməkdar müəllimi Nərminə Qədimovanın fortepiano ifasında Səid Rüstəmovun Oxu tar əsəri və tələbə Rüstəm Zeynalovun ifasında muğam səslənib. Sonda konsert və ifalarla bağlı təəssüratlarını bölüşən rektor, Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Salih Məhrəmov qonaqları salamlayaraq, belə tədbirləri Naxçıvan Dövlət Universiteti ilə Türkiyə universitetləri arasında mədəni əlaqələrin daha da möhkəmləndirilməsi baxımından əhəmiyyətli olduğunu bildirib. Rektor qeyd edib ki, universitetimiz dünya universitetləri ilə, həmçinin Türkiyənin bir sıra universiteti ilə müxtəlif sahələrdə uğurlu əməkdaşlıq edir və bu əlaqələr gündən-günə genişlənib inkişaf edir. Konserti yüksək qiymətləndirən rektor eyni səbkidə musiqili tədbirin İncəsənət Fakültəsinin tələbələrinin iştirakı ilə Türkiyədə də keçiriləcəyini tədbir iştirakçılarının diqqətinə çatdırıb. Nərmin Rəhimova, Telli Mustafayeva, Aysu Məmmədova, Rauf Abbasbəyli UTV Xəbər. Hörmətli tamaşaçılar, Universitet Televiziyasının xəbərlər proqramı başa çatdı. Sağ olun, sağlıqla qalın.